Kifaya kadar çok kartlardan istifade ederim bizneslerimde. Onlardan bazıları esaslarını size gösteririm. Mesela Yellow Card, Hue Card, Brex, Leo Card. Esasen kripto valuta alışlarımızda, kripto bizneslerimizde Yellow Card ve Leo Bank'ı istifade edirik. Brex bize birçok Amerika'dan elde ettiğimiz şirketler arası gelirleri hesabımıza köçürmeye kömək edir. Bu ise de görsüz payını Chase Bank'ın çok sevimli müşterilerinden biri Amerika'da. Bu kartları esasen istifade edirik biz dropshipping, elektron komersiya gelirlerinde. Bu kartlar ölkə daxili mən prosedurlarım üçündür. Məsələn, burada görə bilərik Paşa Bank Business, Paşa Cashback, Bank Respublika Debit, Respublika Visa Classic. Paşa, məsələn, bank partnerimizdir bizim ölkə daxili online ödənişlərimizdə. Bank Respublikanın mən istifadə edirəm vasitəmin əsasən YouTube gəlirlərinin nağdlaşdırılmasında və digər sevdiyim kartları da sizə tövsiyə edə bilərəm. ABB Tam, ABB Gold. Bir çox kartlarım var qeyd etdiyim kimi.